Təcrübəli gastroenteroloq hepatoloq Mətanət Cəfərova ilə vacib məsələləri müzakirə edəcəyik. Yaşamaq gözəldirin bu dəfəki efirində hepatitlərdən danışacağıq. Kimlər hepatitlərə görə mütləq yoxlanılmalıdır? Hepatitlərin əlamətləri nələrdir? Hansı müayinə metodları var? Günümüzdə ən son müalicələr nədən ibarətdir? Bu barədə geniş yaşamaq gözəldirin bu dəfəki buraxılışında danışacağıq. Yüksək ixtisaslı həkimlərə müraciət edərək sağlam yaşayın. Sabahınız xeyir olsun, əziz izləyicilərimiz. Yaşama gözəldir efirinə başladı. Elə anonslarımızı da izlədiniz. Mətanət xanım birazdan studiyamızda olacaq. Və sizin də suallarınız varsa buyura bilərsiniz. Hepatitlərdən bugün danışacaq. Ümumiyyətlə, həzm sistemi və qaraciyərlə bağlı istənilən sualınızı cavablandırmaq mümkündür. Doktorumuzun dosyasına nəzər salaq, müzakirəmizə başlayaq. Gastroenteroloq, hepatoloq Mətanət Cəfərova 2001-2007-ci illərdə Azərbaycan Tibb Universiteti Müalicə İşi Fakültəsində təhsil alıb. 2007-2008-ci illərdə Akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasında internatura keçib. 2014-cü ildə Türkiyədə İstanbul Şişli Etfal Eğitim və Araşdırma Hastanesi, 2016-cı ildə İzmir Şəhəri Ege Universiteti Tibb Fakültəsi Gastroenterologiya və hepatologiya üzrə sertifikat və şəhadətnamələrə layiq görülüb. 2016-cı ildən Avropa və Asiya Qaraciyər Araşdırmaları Dərnəyinin həqiqi üzvüdür. Hazırda Funda Hospitalda çalışır. Qaraciyərin xəstəlikləri olan virus hepatitləri, qaraciyər piylənməsi, mədə və mədəaltı vəz xəstəlikləri, öt kisəsi problemləri, qurd xəstəlikləri, nazik və yoğun bağırsaq xəstəlikləri, qəbizlik və ishal, sidik yolları xəstəliklərinin müalicəsi ilə məşğuldur. Doktor, sabahınız xeyir. Sabahınız xeyir olsun. Gününüz uğurlu olsun. Çox sağ olun. Doktor, şablon bir sualla başlayacağım efirimizə. Hepatit nədir sualını ünvanlayacağım. Çünki sizə artıq həkimlərlə işlədiyimiz üçün bizə də agahdır bu məsələ, amma izləyicimiz üçün bunu soruşmalıyam. Demək, hepatit deyəndə çox zaman hər kəs qorxur ki, məndə hepatit yoxdur. Deyirəm, harada bilirsiniz, sizdə hepatit yoxdur. Mən yoxlamışam, məndə hepatit B və C yoxdur. Amma hepatit özü nə deməkdir? Hepatit B və C demək deyil. Hepatit qaraciyərin iltihablanması deməkdir. Qaraciyər toxumasında baş verən zədələnmə deməkdir. Bunun bir çox səbəbləri ola bilər. Sadəcə hepatit B və hepatit C virusları da bu səbəbkarlardan biridir. Hepatit yaradan səbəblərdən biridir. Bəzən biz xəstəyə diaqnoz qoyuruq, ziyata hepatit. O zaman xəstə deyir ki, doktor, yox, yox, mən hepatit deyiləm. Amma siyata hepatit nə deməkdir? Bu, qaraciyərin yağlanmasına bağlı qaraciyərdə yaranan iltihablanma deməkdir. Yəni, qaraciyərdə hər hansı bir faktora bağlı, yağlanmaya və yaxud virusa bağlı, alkoqla bağlı, autoimmün zədələnməyə, dərmana bağlı, hər hansı bir səbəbə bağlı bir iltihablanma baş verirsə, bu hepatit adlanacaqdır. Onda doktor, belə çıxır ki, çoxumuzda var mı bu? Çoxumuzda yoxdur, çünki hepatit xəstəlikdir, amma çoxumuzda siyata hepatoz ola bilər, yəni qaraciyərin bəsti yağlanması ola bilər. Çoxumuzda yox, o da yenə də mübadilə prosesi pozulan insanlarda və s. Yəni hepatoz, qaraciyər yağlanması, siyata hepatoz və yaxud bu xəstəlik dərman müalicəsi tələb etməyən, amma başqa bir yanaşma, hansı ki düzgün burada siyata hepatozu yaradan səbəb nədir, yağlanmanı yaradan səbəb nədir, onu araşdırıb, o səbəbə yönəlik bir müalicə tələb edir. Yəni, qaraciyərin özünə yox. Əslində, özümə də çox maraqlıdır. Bunu həkimlərimizin heç birindən soruşmamışam. Zamanında əməliyyat üçün bir müayinə keçəndə doktorlarımız dedi ki, sən nəinki yağdan, yağsızlıqdan əziyyət çəkirsən. Belə bir şey olurmu? Bu nə deməkdir? Mən düzü bilmirəm, o niyə görə sizə deyiblər, amma yəni yaxsızlıqdan əziyyət çəkmək, yəni sizə baxanda nə təbəqəsi dedi, yoxdur ümumiyyətlə. Yox, o mümkün olan bir şey deyil, hər bir arqanizmdə. Mən əslində bunun yoxluğunu özümə bir xoşbəxtlik bilirəm, amma doktor dedi ki, yox, bu o qədər. Hər kəsdə var, yəni dəri altında bir nazik də olsa bir pi təbəqəsi var ki, sadəcə bəzilərində bu artıq olur, bəzilərində isə normal olur. Bəzilərində isə hətta görə bilərsiniz ki, bədəndə qeyri-bərabər bir pi toxuması paylaşa bilir, o da bir nazik.
nahiyyədə şişkinliyə səbəb olur. Başda da ola bilər, qollarda da, qarın nahiyyəsində də, bel nahiyyəsində də, boyun nahiyyəsində də ola bilər ki, bu lipoma adlanır. Bu pitoxmasın qeyri-bərabər paylanması da, ama normal insanlarda hər kəsdə dəri altında bir nazik dostu, bir pi təbəqəsi var. Bu belə də olmalıdır. Və hər bir halda dərin altından başqa bu bizim daxili orqanlarımızın ətrafında da az miqdarda da olsa var və bizim qarnımızda böyük pilik deyilən, böyük pilik, kiçik pilik deyilən bir nahiyyə də var. Yəni, bu başqa mövzu, ama doktor, xolesterin dediyimiz bu məsələdir mi? Yaxsız yani? İnsan olmaz, böyle bir şey yoxdur. Yaxsız insan həyatda olmayan insandır. Yəni, xolesterin demək nədir? Qanda bizim yağların bir növüdür. Xolesterin sadece fraksiyaları var. O LDL, VLDL, HDL, hansı ki biz ona loru dedə desək. Bəlkə onun yoxluğu deyil, ona göre ola bilər ki, xolesterin yoxluğu da mümkün deyil. Sadəcə pis xolesterinləriniz ola bilər ki, deyilib ki, məsələn, LDL fraksiyası. O sizdə yoxdur, azdır. Aha. Yoxdur, yox, azdır miqdar. Normal çərçivəsindədir. Bəli, bu yaxşı bir haldır. Yəni LDL çox olmamalıdır. Çünki qanda pis xolesterinin çox olması birbaşa ürək qan damar sistemi riskini artırır. Və bu arada qaraciyər xəstəlikləri olanlarda, xüsusən qaraciyər piylənməsi olanlarda hər zaman xolesterin mübadiləsi pozulmuş olur. Aha. Bu pasientlərə biz ona görə qaraciyər yağlanmasından gəlirsə, biz bu pasientlərdə mütləq qan yağlarına baxırıq. Xolesterin və onun fraksiyaları, trigliseridlər buna mütləq şəkildə yoxlanılır ki, çünki bunlar yanaşı gedir. Bugünkü mövzumuz isə mən xüsusən hepatitlərdən danışmaq istəyərdim. Bayaq vurguladığımız kimi hepatitlər qaraciyərin iltihablanmasıdır. Amma günümüzün ən aktual problemi və hepatitləri ən çox yaradan səbəb hepatit B və C-dən xüsusən danışmaq istəyərdim. Çünki viruslardan, bəli, çünki bu mənim çox yaralı yerimdir, Suna xanım. Təəssüflər olsun ki, biz hər yaşda artıq hepatit virusuna yoluxmuş insanlar görürük. Hər yaş dediyimiz doktor. Belə, uşaqda belə, körpələrdə belə mənim qarşıma çıxır. Bu ailə daxili yoluxmalarda baş verir. Biz bütün pasientlərimizə deyirik. Əgər sizdə, ailədə bir nəfərdə hepatit B və C varsa, Allah rızası üçün bütün ailə üzvlərinizi yoxlayın. Bütün ailə üzvlərinizi yoxlayın. Yəni, bu işə belə barmaq arası baxmayın, belə məsuliyyətsiz yanaşmayın. İnanın ki, mən həkim olaraq, yəni, mən özüm də anayam, mən özüm də övladam, yəni, bu pasientlərimizə bunu dəfələrlə izah edirik. Bəziləri əlbəttə anlayır və həmən üzərinə düşür, ailə üzvlərini gətirir bizim yanımıza. Yəni, özündə varsa təcili sürətdə gətirir, hətta regionlarda belə özü gələn qəbula, növbəti qəbula mütləq şəkildə ailə üzvlərini gətirir. Amma təəssüf ki, belə göz ardı eləyən də, heç onun məsuliyyətini dərk etməyənlər də çoxdur, amma nəticə acınacaqlı olur. Yeah. Hansı ki, qarşımıza sonra həmin ailədən doğulan övladlar da artıq hepatit viruslarının qarşımıza çıxır. Yəni, 3 yaşında, 9 yaşında belə pasientlər var bizdə, hansı ki, çox təhsil doğru, yenə də onu biz yoxlayanda məlum olur ki, burada ailə daxili yoluxmadan söhbət gedir. Hepatit B virusu bir ailədə varsa, digər ailə üzvlərini biz yoxluyuruq həmən və kimdə aşkarlanmırsa, biz hepatit B peyvəndini edirik. Çünki peyvənd bizi hepatit B-dən qoruyan ən təhlükəsiz 100% vasitədir. Hansı ki, demək mən özüm, öz ailəmə, öz övladlarıma, hər kəsə, hətta öz köməkçilərimə, belə aslanlarıma belə bunu eləmişəm. Çünki günümüzdə yoluxma riskləri çoxdur. Hər yerdən hər kəs yoluxa bilər. Mənə elə gəlir ki, hətta yoluxma elə bir şey alıb ki, üstəd alıb ki, sanki an məsələsidir. Heç ağlınıza gəlmədiyiniz yerdən belə yoluxa bilərsiniz. Çox zaman pasientlərdir ki, doktor, mənim yoldaşımda hepatit B var, amma onun hər şeyi ayrıdır. İnanın ki, orada yəni, biz deyirik ki, hepatit virusları qanla yoluxur. Amma burada gözə görünməyən belə qan hissəciklərin olması kifayət edir ki, yoluxma halı baş versin. Tutaq ki, bilmədən kişi xeylağıdır, özünü tərəş elədi, tərəş eləyəndən sonra əl üzünü bir sildi dəsmalla. Həminən orada bir qan izləri düşdü. Və evdəki hər hansı bir uşaq və yaxud hər hansı bir ailə üzvü eyni dəsmaldan istifadə elədi və bu zaman qadınlarda bilirsiniz müəyyən prosedurlardan sonra orada zədələnmələr yarana bilir, uşaqlardır, məsələn, əlindən cıza bilər, bir nəsə ola bilər ki, həmin zədədən o dəsmaldakı olan o virus həmən düşə bilər.
Hemen düşebilir. Çünkü böyle hallar olur. Ve ben her zaman deyirəm, hepatit B C'den farklıdır. Hepatit B C ancak kanda varsa ve spermada varsa, hepatit B ise ağız suyunda. Ümumiyyətli bədən mayelerin hamısında, tərdə. Onurğa beyni mayesinde. Yani onurğa beyni mayesi her an şey olmur. Ama bu ağız suyu, tüpürcək dediğimiz orada tapılıbdır. Tərdə tapılıbdır. Bu neden edilir demektir? Göz yaşında elbette yani bütün bədən mayelerinde bu virus aşkarlanıbdır. Ve ona göre de cemiyette Azerbaycan özünde de ele Türkiye'de de statistika aparılıb ki hepatit B hepatit C'den 10 defa daha çoktur. Bu çok facia bir durumdur. Ve sanki sürekli yoluxur. Çok sürekli. Çünkü dediğimiz gibi bu diğer beden mayelerinde de tapılmıştır. Ama yani burada ben insanları korkutmak istemezdim. Sadece ehtiyatlı olmağa çağırıram. Yine de deyirəm, vəziyyət bir o kadar yaxşı değil. Vəziyyət ürək açan değil. Ama bunların hamısının karşısını almaq olur. Herkes yoxlanılsın bir dəfə. Çünkü hepatit C zamanında yoxlanılarsa tamamen müalicə olunur. Her dəfə biz yeni kongrelerden qayıdırıq. Mütəmadi olarak dünyada nə baş verirsə. Avropa ülkelerində, Amerika'da keçen dəfəki kongredin Amerika'da profesörler gelmişti. Ülke xaricində olan növbəti kongremiz inşallah İtalya'da planlaştırılır. Hansı ki dünya ülkelerinden olan profesörler hepatitler üzrə orada görüşecek. Və mən də inşallah orada olacağım. Yəni əlimizdə ən son müayinələr, ən son müalicələr var ki, bunu biz elə pasientlerimizə gündəlik tətbiq edirik. Sadece hepatit C var məndə. Mən rahat otururum, heç nə olmur. Ay doktor, heç yerim ağrımır. Mən hər dəfə uzi edirəm. Pasientlerin yanıldan bir məqam var. Mən hər dəfə gedirəm, qaraciyərimi yoxladıram. Deyirlər ki, sənin qaraciyərində heç nə yoxdur. Bilir insan hepatit C-si var və yaxud B-si var. Amma təkcə ultrasəs edir. Və ultrasəs mütəxəssisi deyir ki, heç nəyin yoxdur sənin. Və bu xəstəni çox arxayın salır. Və mən buradan onu bildirmək istəyərdim ki, hepatit B və C virusları qaraciyərdə ciddi bir zədələmə törətməsi üçün artıq onun uzun illər orada iltablanma yaradıb, sizin qaraciyərinizin sirozun son mərhələsinə gətirib çıxarması lazımdır və yaxud da ki, xərçəngin ikinci, üçüncü mərhələsinə gətirib çıxarması lazımdır. Biz zaten onu istəmirik. Biz istəmirik, bizim istədiyimiz odur ki, biz xəstəni qaraciyərdə zədələmə törətmədən aşkarlayaq və müalicə edək. Tutaq ki, eynən, bəli, tutaq ki, xəstə pasient yaxınlaşdı ultrasəs mütəxəssisinə və bu zaman ona deyildi ki, sənin qaraciyərin artıq sirozdur, qarında maye var və yaxud da ki, qaraciyərində xərçəng var. Onda nə olacaq? Onda artıq gec olacaqdır. Yəni, o yanaşma tamamilə yanlışdır ki, mən qaraciyərimi uzi elətdirirəm, aletaseti yoxladıram, normaldır, heç bir şeyim yoxdur, özümü yaxşı hiss edirəm. Yəni, zaten məsələ ondan ibarət ki, biz onu nə qədər tez müalicə eləsək, o qədər müalicəmiz rahat olacaq, o qədər dərman sayımız az olacaqdır. Və bir nüansı qeyd eləmək istəyərdim ki, bu yaxınlarda 2 gün önce bir pasientim oldu. O pasient yine de bir ürək açan məqam değildi. Hepatit C olubdur. Ülke haricinde yaşayıp, belə deyə Rusiyada yaşayıbdır. Rusiya Federasiyasında yaşayıp, Azerbaycan'a gələndə sadece müayinə zamanı aşkarlanıb ki, qaraciyərində artıq törəmə var. Və müayinə edərkən məlum olub ki, törəmə ilə yanaşı, yəni qaraciyər xərçəngi var və bu xərçəngin səbəbi hepatit C imiş. Hepatit C imiş və bu uzun illər bu xəstədə olub, sadəcə məlumatı olmayıbdır. Xüsusən bax, Rusiyadan gələn vətəndaşlarımız çoxdur hədsiz. Onların mütləq şəkildə virus hepatitlərinin yoxlanmaları, ailələrini yoxlatmaları lazımdır. Və buna barmaq arası baxmayın. Yəni, sizin verilişlər sayəsində bizim işimizin bir tərəfi də marifləndirməkdir əlbəttə ki, ki bizim Azərbaycan xalqı sağlam olsun. Azərbaycan xalqımızın sağlamlığı naminə biz bunları edirik. Bu verilişlərə baxaraq, mariflənərək müraciət edənlər var və doğrudan da hətta xarici ölkələrdə müvəqqəti olaraq Azərbaycana gələn bizim vətəndaşlar var ki, hansı ki biz onlara müalicə sxemi təyin edirik, onlar o müalicə sxemini götürür, sonra yaşadıkları ölkə, Azərbaycanlılar amma burada hal-hazırda yaşamırlar, sadəcə gəlib gedirlər, yaşadıkları ölkədə o müalicəni qəbul edirlər, dünyanın harasında olurlarsa olsunlar, bizim onlayn konsultasiyalarımız var. Onlar onlayn konsultasiya vasitəsilə, video görüntü vasitəsilə bizimle davamlı əlaqə edədilər və bu da bizim işimizdə, onların da işini rahatladır. Yəni günümüzdə mümkün olmayan bir şey yoxdur. Yani, və zamanında əgər xəstə diaqnoz qoyulursa, müalicə olunmayan xəstəlik yoxdur. Yəni görün nə gözəl zamana gəlib çıxmışıq. Və bəzi xəstəliklərin isə heç müalicə etməyə gərək yoxdur. Çünki bayaq dediyim kimi hepatit B varsa bir ailədə digər ailələrdən öncədən
peyvənd edir və heç biri heç xəstələnmir. Doktor, bayaq siz gözəl bir məqam vurğuladınız. İnsanların biraz da laqeyd olması bu məsələyə. Xəstəliyin heç bir əlamət verməməsidir. Təəssüflər olsun ki, bu daxildən şiddətli bir qatildir. Sözün əsl mənasında yavaş-yavaş orqanizmdə öz işini görür. Xanım, düz deyirsiniz və ona görə yəni bizim çağırışlarımız, bizim belə həyəcanlı, emosional danışmağımız ona görədir ki, siz oturub əlamət gözləməyin. Gec olacaq. Gec olacaq. Bu son deməkdir. Əlbəttə, amma bəzi əlamətlər də ola bilər. O əlamətləri də barmaq arası baxmayın, yan keçməyin o əlamətlərdən. Yəni mütləq deyil ki, mən bəzən sadalayıram, doktor yox, biri var idi, amma üçü yox idi məndə. Yəni bu sadaladıqlarımdan hər hansı biri varsa indi sadalayacağım. Bu da artıq, yəni başlanğıc artıq bir hepatit əlaməti ola bilər. Hər zaman deyirik ki, hepatitin əsas əlaməti və göz ardı etdiyimiz əlaməti ümumi halsızlıq, tez yorulma, zəiflikdir. Yəni mən özümü çox halsız hiss edirəm, əvvəlki qədər işlərimi görə bilmirəm, tez yoruluram, həvəssizəm, depressivəm. Depressiya özü birbaşa hepatitin qaraciyə toxumasının zədələnməsinin əlamətidir. Çünki bilirik, bizə xoşbəxt edən hormonların, bir çox da hormonların, eləcə də cinsi hormonların əsas mənbəyi ilə qaraciyərdir. Yəni ki, bu əlamətlər varsa, mən çox halsızam, amma otururam, istirahat edirəm ki, bu halsızlıq düzəlsin, keçmir ki, keçmir. Mütəmadi vitaminlər qəbul edirəm, sistemlər vurdur. Bu çox dəbə halındadır, təəssüf ki, sistemlər vurduram, amma yenə də halsızlığım keçmir. Və yaxud bir gün, iki gün keçir, yenədən başlayır. Yəni, düzəlməyin halsızlıq, zəiflik. İkinci əlamət, dəri rəngi. Dəri rənginizə çox fikir verin. Bəzən qadınlar, məsələn, hər gün müəyyən kosmetik vasitələr istifadə edir, onu görə bilmirlər özləri də. Amma dəri rəngində baş verən tutqunluq, dərinin bozuntulu olması, torpaq rəngi olması, boğulması sanki, bunun özü qaracır xəstənin əlamətidir. Dəri rəngində saralma, gözlərdə saralma, dəridə qaşınma, qarında köp, qarının şişməsi, sağa doğru şişməsi və yaxud ümumilikdə şişməsi. Sola doğru şişməsi, bəzən qaraciyər kiçilir, amma dalaq böyüyür. Aşağı ətraflarda şişmələr, ödəmlər, dəridə qaşınmalar, düzəlməyən qan azlığı, qanaxmalara meyilli olması, dəridə baş verən xırda-xırda qırmızı-qırmızı töçqalar, nöqtələr, damar ulduzcuqları, buna petihiyalar deyirik biz, ovucuların içinin qızarması, yanması. Bunlar qaraciyər xəstəliklərinin əlaməti ola bilər və eləcə də qançırların yaranması. Və hər hansı mütəmadi dərman preparatı qəbul edən pasientimiz varsa, yəni bu şəkərli diabetə bağlı, təzyiqə bağlı, ağrı kəsicilər, antibiotiklər, ağır COVID müalicəsi görmüş pasientlərimiz, bunlar mütləq qaraciyərini yoxlasın və hər bir kəs mənim yanıma gələn ilk dəfə pasient əyləşirsə və mən pasienti ilk dəfə görürəmsə, mən mütləq onun hepatit B və C-sini yoxlarım, üzr istəyirəm. Çünki yenə də deyirəm, bu mənim ən həssas yerimdir. Xəstədə əgər hepatit B və C olarsa, biz onu qaçırda bilərik və bu sonda xəstə üçün çox acınacaqlı bir sonluqla nəticələnə bilər. Amma bildikdə isə çox rahat şəkildə B də, C də müalicə olunur. Hətta qaraciyər sirozu belə bir müəyyən etaplarda biz onu müalicə edirik. Təəssüf ki, sonuncu etaplarda müalicəmiz yalnız simptomatik olur və bu xəstələri biz transplantasiya yönləndiririk. Və bir də vurğulamaq istəyərdim, çox üzr istəyirəm, hepatit C zamanında müalicə almış xəstələr. Hepatit C zamanında müalicə almış xəstələr hansı ki, iynə ilə müalicə alıblar, onlar mütləq şəkildə axıra qədər kontrolda qalmalıdır. Çünki geri dönmələr baş verir. Hepatit C-yə görə dərman tabletkası müalicəsi almış xəstələr, İstər mənim pasientlərim olsun, istər başqa pasientlər olsun, başqa həkimlərimizi müalicə etdiyi pasientlər. Əgər bu pasient müalicə müddəti ərzində hər hansı bir nizam-intizam qaydasını pozursa, orada dərmanı vaxtında içmirsə, gününü ötürürsə, gecikdirirsə, o dərmanla yanaşı başqa dərman vasitələri istifadə edirsə, bu müalicə bitəndən sonra, bir müddət keçdikdən sonra əlbəttə hepatit C-nin geri qayıtması səbəb olacaqdır. Ona görə biz bütün hepatit C-də müalicə almış xəstələri ən azı yaxın 5 il ərzində kontrolumuzda saxlayırıq. İnterferon terapiyası almışları isə hər zaman kontrolumuzda saxlayırıq. Qaraciyərində siroz olub, hepatit C olub, sağalan xəstələri isə 6 aydan bir mütləq kontrolda olmaları gərəkir, mütləq. Və bu arada doktora müraciət etmək istəyən, bölgələrdən bizi izləyən izləyicilərimiz Gəncədən və Qubadan, eyni zamanda Gəncə və Quba ətrafında bölgələrdə yaşayan izləyicilər, əgər Bakıya gəlmək sizin üçün çətindirsə, doktorumuz çox yaxın tarixdə Gəncədə və Qubada pasientləri qəbul edəcək. Yanvar ayının 7-sində doktorumuz Gəncəyə gedəcək, Ankara Medical Klinikdə pasientləri qəbul edəcək. Qəbula yazılmaq istəyən izləyicilərimiz ekran
ekrandaki nömrələri vaxtında götürsünlər. Birazdan həmin nömrələr götürüləcək ekrandan. Çünki proqramımız yavaş-yavaş yekunlaşır. Bir daha vurğulayıram. Ekranda görürsünüz nömrələri. Həmin nömrəni götürməyi unutmayın ki, müraciət edə bilərsiniz. Yanvar ayının 7-sində Gəncədə Ankara Medical Clinic'da pasiyentləri qəbul edəcək doktorumuz. Qubada yanvar ayının 21-də Kariya Endolab Klinikasında pasiyentləri qəbul edəcək. Ekranda gördüyünüz nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Bir daha vurğulayıram. Yanvar ayının 7-sində Gəncədə, 21-də isə Qubada olacaq doktorumuz. Ətraf bölgələrdən izləyən izləyicilərimiz də rahat gəlib görüşə bilərlər. Çünki adətən bu xəstələrin həqiqətən də yola çıxması da çox çətin olur. Məsələn, bugün danışdığımız məsələ ilə bağlı o qədər ağırlaşırlar və narahat olurlar ki, artıq qarına maye toplananda ağırlaşmış variantlarda ümumiyyətlə onların yolu gedib gəlməsi də çox çətin olur. Doktorumuz bax bunları nəzərə alaraq vaxtaşırı bölgələrdə pasiyentləri qəbul edir yerli klinikalarda və rahat müraciət edə bilərsiniz. Öncədən qəbula yazılmanızda fayda var, çünki doktorlarımız o zaman daha bir səliqəli bir şəkildə heç kəsin haqqına girmədən rahat pasiyentləri qəbul edirlər. Bu həm doktor üçün, həm də sizin üçün yaxşıdır. Bugün danışdığımız məsələ isə hepatitlər idi. Doktor, təşəkkür edirəm sizə. Gününüz uğurlu olsun. Çox sağ olun gəldiyiniz üçün və sayənizdə biz də insanlara, vətəndaşlarımıza bu xəstəlikləri və onların əlamətlərini, nə qədər təhlükəli olduğunu və ən əsası nə etməli olduqlarını çatdıra bilirik. Həkimlərimizə can sağlığı arzulayırıq. Siz sözünüzə yaxşı baxın. Biz ayrılan zaman yekunlaşırıq.